İnsan alveri insan hüquqlarının ciddi pozuntusu və cinayətin ağır formalarından biridir. O, bir-birilə qarşılıqlı əlaqəli olan iqtisadi, sosial, mədəni, siyasi və şəxsi amillərdən doğurduğu mürəkkəb bir hadisədir. Bunlar ilk növbədə yoxsulluğa qarşı zəiflik, demokratik mədəniyyətlərin olmaması, gender bərabərsizliyi və qadınlara qarşı zorakılıq, münaqişə və münaqişədən sonraki vəziyyətlər, sosial inteqrasiyanın olması, imkanlara məşğulluğun təsirə çıxış imkanları olması, uşaq əməyi və ayrı seçkiliklərlə irəli gəlir. Bu əmələ güc tətbiq etmə, məcbur etmə, oğurluq, dələduzluq, aldatma, səlahiyyətdən və ya müdafiəsiz vəziyyətdən sui-istifadə yolu ilə şəxslərin istismar məqsədi ilə cəlb edilməsi, daşınması, təhvil verilməsi, gizlədilməsi və ya alınması aiddir. İnsan alverinə məruz qalanlar əxlaqsızlıq, məcburi əmək orqanlarının çıxarılması üçün istismar edilir, yaxud insan alverinin meydana çıxan digər formalarına, o cümlədən mütəşəkkil şəkildə dilənçilik, müavinətlərlə dələduzluq, ev köləliyi və məcburi nigah kimi hallara cəlb olunurlar. Birləşmiş Millətlər Təşkilatının uşaq fondunun hesablamasına görə hər il 1,2 milyon uşaq uşaq alverinin qurbanı olur. Aşkar olunan qurbanlar arasında uşaqların faiz nisbəti artmaqdadır. Hər 3 qurbanlardan biri uşaqdır. İnsan alverinin qurbanı olan hər 3 uşaqdan ikisi qızlardır. Beynəlxalq Əmək Təşkilatının hesablamasına görə məcburi əməyə məruz qalanların 40-50% 18 yaşına qədər olanlardır. İnsan alveri əleyhinə tədbirlər şəxslərin insan hüquqlarına və ləyaqətinə, xüsusilə də insan alverinə məruz qalan şəxslərin hüquqlarına mənfi təsir göstərməməlidir. İnsan alverinə qarşı mübarizə aparmaq üçün insan hüquqlarına əsaslanan yanaşmada dövlətlərdən insan alverinə məruz qalan şəxslərin insan hüquqlarının ciddi pozuntusunun qurbanı kimi müdafiə olunması və effektiv araşdırma və insan alverçilərinin tətbiqi üçün hər tərəfli çərçivə yaratmaları tələb olunur.